Salam əziz şagirdlər. Bu gün sizinlə 3-cü sinif riyaziyyatdan qiymətləndirmə testləri Namazovdan. Səhifə 19-un izahını verəcəm. Bölmə 2, test 3. Tapşırıq nömrə 1. 1, 2 və 8 rəqəmlərindən istifadə etməklə rəqəmləri müxtəlif olan neçə üç rəqəmli cütədə yazmaq olar? Bizdən 3 rəqəmli cüt ədəd istəyir və iştirakçılar hansı rəqəmlərdir? 1, 2 və 8. Bunlardan düzələn 3 rəqəmli rəqəm ancaq tək ola bilməz. Bu o deməkdir ki, 1 axıra düşə bilməz. Əgər 1 axıra düşərsə, sona düşərsə, təkliklərə yazılarsa, o zaman bu ədəd tək olacaq. Ona görə biz nəçə yaza bilərik? Bir qabağa yaza bilərik. 2 ilə və 8. Sonra yenə bir qabağa yaza bilərik. 8-i qabağa keçirərik, 2-ni qabağa, yəni 128 yazdıq, 182 yazdıq. Sonra 2-ni qabağa keçirək və onu 1-lə yazaq. 1 ortaya düşə bilər. 8-i sona gətirək. Daha sonra 8-i qabağa keçirək, yenə 1 ortada, 2-ni arxıya sala bilərik. Deməli biz neçə ədəd yaza bilərik? 4 ədəd yaza bilərik. Adətən 3 rəqəmlə 6 ədəd düzəlir. Yəni müxtəlif rəqəmli olsan, hər rəqəmdən bir dəfə istifadə etmək şərti ilə 6 ədəd düzəlir. Biz 1-i sona verə bilmədiyimiz üçün 4 ədəd düzəltdik. Cavab A bəndi 4. Tapşırıq nömrə 2-yə baxaq. Onluq mərtəbə vahidlərinin sayı 9, yüzlük mərtəbə vahidlərinin sayı bundan 6 vahid kiçik, təklik mərtəbəsi isə 4 olan ədəd hansıdır? bəqər onluq mərtəbəsinin sayı neçədir? 9. Yazdıq onluğa 9. Yüzlük mərtəbəsindəki vahidlərin sayı bu 9-dan 6 vahid kiçik. Bu deməkdir ki 9 - 6 = 3. Yüzlük də vahidlərin sayı 3 olacaq. Təklik mərtəbəsi isə 4 olan ədəd hansı ədəddir? Deməli bu 394 ədədi C. Növbəti tapşırığa baxaq. Tapşırıq nömrə 3. Hansı ədəddə 6 rəqəminin mərtəbə qiyməti ən böyükdür? Baxaq görək, bizə hansı ədədlər verilir? 641 A bəndində, B bəndində. Neçə idi? 461 C-də 416. Və sualı bir daha təkrər eləyirəm. Deyir ki, hansı ədəddə 6 rəqəminin mərtəbə qiyməti ən böyükdür? Mərtəbə qiymətini çıxartmaq üçün biz dedik ki, hansı mərtəbəni götürürüksə, həmin mərtəbələdəki ədədi yendiririk öz altına və özündən kiçik mərtəbələrə 0 yazırıq. Burda isə 6 onluqdadır, yendiririk və təqliyə 0. Burda isə elə təqlikdə də 6 yazırıq. Hansı böyükdür sizcə? Təbii ki, A bəndindəki 6-nın e, mərtəbə qiyməti daha böyükdür, ona görə A-nı götürəcək. 3 e, nömrəli tapşırıqda 641 A bəndi. Bax bunun mərtəbə qiyməti 6-nın mərtəbə qiyməti hər birindən digərlərindən çoxdur. Tapşırıq nömrə 4. Aşağıdakı ədədlərdən hansının onluq və təklik rəqəmlərinin mərtəbə qiymətlərinin cəmi 47-yə bərabərdir? 1-ciyə baxaq. 427. 427-də Hədiyyə uşaqlar, baxaq buna. 427-də diqqət eləsəniz, 427-nin onluq, təklik və onluqla təklik mərtəbələrinin qiymətlərinin cəmi. Onluq mərtəbəsinin qiyməti nəcədir? 20. Təklik mərtəbəsinin qiyməti nəcədir? 7. Bərabərdir 27. Bu 27-dir birinci də, A-da. A bəndində. B bəndinə baxaq. B bəndində onluq mərtəbəsi yenə 20-dir. Təklik mərtəbəsi isə 4dür. 20-ci mərtəbənin yəni qiyməti 4dür, bərabər 24. İndi biz, yəni 1-ində 27 oldu, 1-ində 24, yəni A bəndində C-ni də tapaq. A-da dedik neçə oldu? 27. B-də 24. C yava. C-də də onluq 4dsə, yəni onluq mərtəbəsindəki ordakı vahidlərin sayı 4dsə, biz bunu e, qiymətini tapmasın ona vururuq da. Yəni özünü yendiririk aşağı, özündən sonra da 0 yazırıq. 40 üstə gəl, 7 olacaq. Təklikinin də qiyməti 5. O da bərabərdir 47. Deməli hansını da 47 aldıq. C bəndində 47 aldıq. Yəni onluq və təklik mərtəbələrinin mərtəbə qiymətlərinin cəmi 47dir. C bəndində. Biz buradan 47 aldıq. Düzgün cavab C bəndi. Aha növbəti tapşırığa. Aha. Tapşırıq nömrə 5. Üç rəqəmli ədədin onluq və təkrik mərtəbə vahidlərinin 3 vahid mərtəbə 3 vahid azalsaq ədəd neçə vahid azalar? Bağ deyir ki, üç rəqəmli ədədin onluq və təklik mərtəbə vahidinin hərəsini 3 vahid azaldıq, onluğu artırırsansa 30 çıxırsan. Təkliki artı belə azaldırsansa, səbət azaltmaqdan gedir. 30 çıxırsan. Təkliki azaldırsansa 3 çıxırsan. Necə çıxmış oluruq? 30 3. 33. 33 çıxmış oluruq. Deməli, neçə vahid azalar? 33. C b bəndi 33 vahid azalar. Bachar tapşırıq nömrə 6. Verilə bizə nə deyir? 6-da Aha. A B A üç rəqəmli ədədinin rəqəmlərinin cəmi 21, təklik və yüzlük rəqəmlərinin mərtəbə qiymətlərinin cəmi isə 808-dir. Bu ədəd necədir? Yəni bizə deyir, verilir A B bir də A Bu o deməkdir ki, a ilə a2 tək yüzlük və təklik mərtəbə qiymətləri və e, mərtəbə vahidlərinin sayı eynidir. Baxaq. Üç rəqəmli ədədin rəqəmlərinin cəmi 21-dir. Bu o deməkdir ki, a + b + yenə a = 21. Aha, ədədlərin rəqəmlərinin cəmi 21. -dir və təklif və yüzlük rəqəmlərinin mərtəbə qiymətini cəmləsək, təklif və yüzlüklərin mərtəbə qiyməti yüzlüyün mərtəbə qiymətin 7dsə 8dsə bunlar endiririk aşağı və axırda da təklikdə təkliktəki ədədlə endiririk özün aşağı və bu ədəd bu e, yüzlük və təklik mərtəbəsində mərtəbə qiymətlərinin cəmidir 808. Bu aydan Deməli bizə də deyir ki, bunları 8 8dir. 8i və B-nin qiymətini toplayanda 21 eləyir. 8 üstə 8-i gəlirik. Daha doğrusu bunu asan yol ilə tapaq. 21 20-cəm 21dir də. 21 - 8 üstə gələcək 8. 8 üstə 8 16. 21-dən 16 çıxanda 5 eləyir. Deməli B neçəymiş? B 5 imiş. A-nı da, e, a-ları da bildikdə 8-dir. Deməli bu ədəd 858 imiş. 858. Burada varmı elə bir bənd? Var, B bəndi 858. Tapşırıq nömrə neçə oldu? 7. 873 ədədinin təkliklərini 3 vahid artırıb onluqlarını 4 vahid azalsaq, bu ədəd necə dəyişər? Əgər biz ədədin onluqlarını 40 vahid 4 vahid azaldırıqsa, bu o deməkdir ki, biz 40 çıxırıq. Onluqlardan söhbət gedirsə, məsəl üçün onluqların altına 4-ü yazırıq, sonra 0 yazmalıyıq. Deməli 40 çıxırıq. Və təkliklərini 3 vahid artırsaq, üstəgəl təkliklərinin də üzərinə gəlirik 3. 3 vahid artırmış oluruq. 1-in dəgər 1-i çıxaq olanda biz nə eləyirik? Bu ədədləri çıxaq. 40-dan 3 çıxanda nəçi eləyir? 37. Və biz baxırıq görək bu 37 vahid artıb mı, yoxsa azalıb mı? Bunu bilmək üçün baxırıq. Hansını daha çox e, çıxmışıq? Hansı çoxdur? Çıxdığımız ədəd yoxsa topladığımız ədəd? Təbii, baxırıq ki, çıxdığımız ədəd daha çoxdur. O zaman 37 vahid azalma olacaq. Azalar azalar yazacağıq. Əgər üstə topladığımız ədəd böyük olsaydı biz artar yazardıq. Baxdıq ki, 40 çıxdığımız daha çoxdur. Ona görə 37 vahid azalır C bəndi yazırıq. 579 ədədinin təkliklər və onluqlar mərtəbəsindəki rəqəmlərin yerini dəyişsək, bu ədəd necə dəyişər? Təbii ki, yazaq biz 579-u, 579 yazdıq. Bunun təklik və onluq ədədlərin vahidlərinin sayın yerini dəyişək. Bu mərtəbədə görə rəqəmlərin yerini dəyişək. 5 olduğu kimi qalır, 9 qabağa, 7 arxaya keçir. Nə baş verdi burada? Biz bu ədədləri necə dəyişər deyir? Biz bu ədədləri çıxaq görək nə qədər artır, nə qədər azalır. 597-dən 579-u çıxaq. Aha, 11-dən 9 2 nə olsun 7 də orada eləmi? Hə, hə, mən 1 yazmışam. 7. 17-dən 9 8. Burda qaldı 8. Səkiz. 8-dən də 7 1. 5-dən də 5 çıxırıq 18. Deməli ədəd nə, nə oldu? 18 vahid artdı. 18 vahid artar. Ədəd necə dəyişər? 18 vahid artar. Növbəti misala baxaq. A7B üç rəqəmli ədədinin A yazaq 7 B üç rəqəmli ədədinin A və B rəqəmlərinin cəmi 10dur. Deməli bunla bu A ilə B-ni toplayanda A + B = 10 edər. Bunu yazdım bu şərti ödəyən ən böyük və ən kiçik üç rəqəmli ədədin mərtəbə toplamını cəm şəklində yazın. Bu ən böyükdüysə biz a-nın yerinə böyük deyəndə ümumiyyətlə 9-u yazın, kiçik deyəndə 1-dən istifadə eləyin üç rəqəmli ədədlərdə. Böyük deyəndə kimi 9-u yazırıq qabağa. Qabaqda 900-lük olsun, 900-lük olsun. 7 öz yerində qalır. Sonuna da 9-unsa necə gəlsən, deyir 9-unsa b gələndə B gələndə 10 elər. 9-un isə 1 gəzək 10 edər. Demək, a ilə il b-nin il cəmi də 10-dur. Va, fikir verirsiniz, a + b bərabər ol. Demək, ora 1 yazırıq. 971. Aldığımız ədədin biri 971-dir. İndi ən kiçiyini yazaq. Yəni ən kiçik dedimsə, onda qabağa 1 yazırıq. Yüzlüklərdən 1 yazırıq. 7 yerində qalır, 9-u sonuna yazırıq. Bax, bu da nədir? Ən kiçik ədəddir ki, yəni baxırsınız, 1-in biri, üzərinə 9 gələndə 10 eləyir ki o şərti də ödəyir. İndi bunların mərtəbə qiymətini cəmi şəklində yazaq. 971 = 900 yüzlük mərtəbə qiyməti 900-dür, onluq 70-dir, mərtəbə qiyməti. 1 e, də elə 1-dir. + 1. İndi 179-un mərtəbə qiymətlərinin 179 ədədini 179 ədədini mərtəbə qiymətlərin cəmi şəklində yazaq. Yüzlük mə, birin mərtəbə qiyməti 100 üstəgəl 7-nin mərtəbə qiyməti 70 üstəgəl 9-un da mərtəbə qiyməti 9dur. Biz nə etdik? Həmin ədədləri mərtəbə qiymətlərin cəmi şəklində yazdıq. Tapşırıq axırıncı tapşırığa baxaq. Rəqəmləri müxtəlif olan ən böyük üç rəqəmli ədədin onluqlarının sayı 3 vahid azaldıb, təkliklərin sayı 2 vahid artdıb. Bu ədəd necə, necə nə qədər azalır? Söhbət hansı ədəddən gedir? Ən böyük üç rəqəmli ədəddir. Rəqəmlər də müxtəlif olsun. Bu 900 böyükdürsə 987-dir. Tək e, tək oldu, cüt oldu. Elə ən böyüyü budur ki, rəqəmlər müxtəlif olursa budur ən böyüyü. Aha, 987 onluqların sayını 3 vahid azaldırıqsa, deməli bundan 10 - 3 vahidə 30 çıxırıq da. Onluqlar 3 onluq çıxırıq. Onluqlardan çıxırıq. Təkliiklərini isə 2 vahid artırıq. üstə gəl 2. Tək 2. Diqqət eləyin, yenə 1-i toplama, 1-i çıxmazsa çıxırıq bunları. Qalır 28. İndi azalır mı, artırma? Onu yenə bilək baxaq görək. Çoxunu çıxmışıq, ağzını üstə gəlmişik. Hansı çoxdursa Çıxma çoxdursa azalır, toplama çoxdursa artır. Toplama 2-dir, çıxma 30. Çıxma çoxdur. Ona görə də 28 vahid azalar. Ə, tapşırıqlarımız bu səhifədəki tapşırıqlarımız bitdi. Sağ olun. Dərslərinizi yaxşı oxuyun.